Salam, Kanonçun həftəlik icmalını izləyirsiniz. Bu həftədə keçən həftə qədər bir-birindən vacib olaylarla yadda qaldı. Səbail rayon icra hakimiyyətinin başçısı Eldar Əzizova yeni vəzifə verilib. O, Bakı şəhər icra hakimiyyəti başçısının birinci müavini təyin olunub. Hazırda Bakı şəhər icra hakimiyyəti başçısı postu boş olduğu üçün Eldar Əzizov həm də şəhər meri səlahiyyətini icra edəcək. Qeyd edək ki, Eldar Əzizov bundan əvvəl Gəncə, Sumqayıt şəhərlərinin icra başçısı vəzifəsində çalışıb. Bakı şəhər icra hakimiyyətinin keçmiş başçısı Hacıbalı Abutalıbovsa baş nazirin müavini təyin olunub. Bu üçün bir neçə aydır ki, şəhər rəhbəri vəzifəsi boş qalıb. Gəncə icra başçısı Elmar Vəliyevə sui-qəst edən Yunis Səfərovun Rusiya vətəndaşı olması onun Rusiyaya ekstradasiya oluna bilərmi suallarını ortaya çıxarır. Kanun üçün suallarına hüquq müdafiəçisi Oqtay Cülaliyev cavab verib. Əslində, qanunvericilik baxımından mümkündür, amma Azərbaycan hakimiyyətinin onu Rusiya deməli belə deyək ki, köçürməsi, yəni inandırıcı deyil. O baxımdan bu barədə nəsə söyləmək çətindir. Yenə deyirəm, qanunvericilik baxımından, nəzəri baxımından yəni mümkündür, amma onun ekstradisiyası, yəni praktiki baxımından, Azərbaycan reallığı baxımından, Azərbaycan hakimiyyətinin marağı baxımından mümkünsüz görünür. Bəs sizcə Rusiya nədən tələb eləmir? Rusiya hakimiyyətinin Azərbaycan hakimiyyəti ilə əlaqələri bəllidir, münasibətləri bəllidir və Rusiyanın mövcud hakimiyyəti Azərbaycan hakimiyyətinin maraqlarına toxunacaq hər hansı bir addım atmır. Azərbaycan hakimiyyətinin marağına uyğundur ki, Yunus Səfərov ölkədə ittiham edib, onu cəzalandırsın. O baxımdan bu mümkün görünmür. Digər məsələlərdə də yəni bu oxşarlıq var. Məsələn, bu yaxınlarda, daha doğrusu may ayının 8-də həbs olunmuş Dədəbəyin keçmiş icra başçısı Salih Rüstəmov da Rusiya vətəndaşıdır. Amma görünən odur ki, onun da müstəsilə bağlı Rusiya hakimiyyəti, Rusiya tərəfi heç bir addım asmadı. Amma halbuki götürəndə Salih Rüstəmov da Rusiya vətəndaşıydı və Rusiyanın belə deyək ki, haqqı idi ki, öz vətəndaşının talihinə maraqlansın. Maraqlanmadı. Yəni, bu cür misallar çox çəkmək olar ki, Rusiya hakimiyyəti Azərbaycan hakimiyyətinin maraqlarına uyğun mövqeydən, hətta həbs məsələsində, məhbus məsələsində də yəni onun mövqeydindən çıxırır. Sumqayıtda Yeni Corat qəsəbəsinin sakinləri etiraz aksiyası keçirib. Onlar evlərinin yanında hansısa böyük obyektin tikilməsinə narazıçılıqlarını bildiriblər. Deyilənə görə, hansısa məmur tərəfindən tikilən bu obyekt sakinlərin evlərinə və hasarlarına ciddi ziyan vurub. Aksiya zamanı polislər hadisə yerinə gəliblər. Tikinti şirkətinin rəhbərliyi də hadisə yerində iştirak edərək sakinlərin şikayətlərini dinləyiblər. Səsdən səhərədən yatmır. Qır. Problem odur ki, ay oğlu, iki evin arasında olarmı? Onun səsinə, küyünə, maşınlarına, uşaqlarımız saat 7-də sonra yatmır. Yatmır, bir de mən bax, körpədir. 7-də uca ağzım, oyanım. İndi sabah... Yoxa sabah dükan oldu burada, nətər olacaq? 20 market, 30 market, üstündə restoran edir. Amma sizə anlatır ki, ev tikir. Belə olmaz axı, şadlıq evi, restoran şadlıq evi. Olmaz axı. Hələ hasarımın bir tərəfi saçım çökülmüşdür ki, biz divar dibinə ev vururam ki, yerim biraz geniş olur. Mənim evimi də dağıdım orada. Arxa qonşu edir. Sizin eviniz dağılıb. Hə, dağılıb. Fiziki zədə var. Zədə var, bəli. Paneli göstərə bilərsiniz mənə? Nə qədər orada panelimi dağıdım, nə qədər orada dikimi dağıdım, gəlib düzəltməyib. Deməli, burada obyekt dikilir. Eşdiyimizdə yəni restoran olacaq, şadlıq evi olacaq. Bütün qonşular hamısını narahat edir. Səs-küyə səbəb o. İndidəndən qonşuların hasarı ilə bir metrə arası yoxdur. Qonşunun hasarı da hoca dağılır orada. Hə, o biri qonşunun da zədələyiblər hasarını orada dağıdırlar. Ona da təklif edirlər ki, görsən ətraf hamısı ağayır. Bu yeri tikilməsin. Bu yerin indi fundamenti gör haracan gəlir. O deməkdir ki, buracan tikili olacaq. Buraları da marojna aparatıza düzəcəklər. Yola 2 metrə yol var. O da xitri-xitri, türkü-türkü rus demişlər. Gəldilər buranın üstünü əvvəlini çökməmişlər.
arxadan dikilər, biraz qaldırandan sonra söküləcək. İndi qabağı sökülür. Yəni evin yarısı qalmış. Dikilər. Elə eləyirlər ki, yəni belə oynada ki, bir dənə işləri alınsın, biznesləri alınsın, burada alver eləsinlər, pul qazansınlar. Yəni ki, burada bir dənə uşaq bağçası, tikin heç kim etiraz eləməz. Tikin necə deyim, bir xeyriyyə iş üçün, bir məqsədli bir şey, xalq üçün bir şey tikin. Hər şey həddi udurdu vaxtında. Sibiddə burada görmürsən, mağazin tikirlər. Oktavoy, mağazin deyil. Supermarket tikir, cəmatın həyəti görsənir. Olmaz, Azərbaycan. İki evin arasında. Azərbaycanlıyıq, olmaz. Siz də düşünün. Olmaz, hamısı həyətdə oturmaz. Gülüm dəyişir, havaları sizi keçir, olmaz, hamısı həyətdə nəfəs almazsın. Oradan da həyət sizi görsən, belə şeylər olmaz. Evlərə yaxındırdı, 1 metr ya var arası ya yox. Evlərə ziyan gəlir. Bundan qəzalı vəziyyətə salır. Qulubunun yanında yüzlərcə maşın gəlir, verir daldala, yükləyir, aparır. Uşaqlar zaten çıxıb qapıda oynaya bilməyəcək. Marketi kim zəzə verib çıxışına? Salayətli qurum kimdir? Kimsə verib, yəqin ki, kimsə yuvardan verib. Bilmirsiniz də kim verib? Görək kimdə bu adamda, gəlir belə şey haqlar verir. Allah Türk. Tüm bana qadınlar yığılıb bura, kişilər yığılıb. Hamısı burada yaşayanlardır. Hamısı yaşayanlardır. Hamısı etiraz edir. Navastroyka yazada oxşuyur da, belə tikir. Restoran kimi tikir. Ev elə tikir. Yəni bu yarımçıq da qabağı özünü qazılır. Sən keçibdən içərini. Keçibdən içərini. Bari təkcilə bu ev proyektidir də bu. Burada da bu ağacların kötüklərinə bak, kəsib doğrayıb deyirlər. Meşə idi ya bura, meşə. Yaşıllıq idi, yəni biz görürük də, həyət evinə. Bu, bura evlərdə nətər ağaclar var, bak, arxanı görürsünüz, bura da helə olub, vaxt ikən helə olub, kəsib doğrayıb şey tikirlər burada, obyekt tikirlər. Mağazin üstü restoran tikirlər. Nə vaxtdan başlayıb bunun tikilişi? Deyib ona bak, qəzalı verdi. Fikir verdilər, çatdı. Nə vaxtdan tikilişi başlayıb buranı? Var, xeyli ki var. Qonşulara təklif eləyir ki, satın həyətimiz. Nə qədər təklif eləyib, nə qədər pul təklif eləyib? Bu qonşuya təklif eləyir, bu qonşuya təklif eləyir ki, deyir, kim satır, mən alıram. Pulun satmasaladın, məcbur eləyir. Pulun var, bu kəndi sökməli. Kiminlə hədələyib, hansısa bir məmurla adı ilə hədələyib. Yox, deyir, onsa satacaqsınız, deyir. İndi mən deyirəm sizə, sonra siz mənə yalvaracaqsınız. Bunun deyənin adı nədir? Tanımırıq da, adam göndərir, gecə ki olur, bir görürsən gəlirlər qapıya, satmıyorsunuz. Və fəhlələr deyib cümlər, siz hələ satmıyorsunuz. Arxa qonşuya deyiblər, o qonşuya, bizə, yəni daha... Yolun kəsmədən hələ, qonşuda çıxalıyam. Hamısını, çatana deyir ki, satmırlar, satmırlar. Durmuşam, gecə saat 11-dən, nədir, bala kimsən? Deyə, gəlmişəm ki, evi satırsınız. Bəgə sənə demişik ki, ev satırsan, sən kimsən? Bir az danışıqdan sonra yenə deyir mənə ki, satmıyırsınız. Yəni dəfələrlə, bir neçə gün var, məcbur eləyəcəm. İndi mən deyir, sizə deyirəm, amma deyir, gələcəyini siz yalvarırsınız. Belə olmaz. Dəyər dəyməzli evimizi verib gedəcəksiniz. Özüm də Allah bu səhətdə kimsə heç kim gəlmədi. O da o mənada deyir ki, bezdirəcək sözü, məzbur olub verir gecəsiz. Başqa mənası olur. Mən sizə ustalara öyrətiblər, nə kisə qədiş, biri mahnı oxuyur, biri şortiqlə, biri maika ilə çölə çıxıbdı. Deyirəm, ha qədiş, belə olmaz axı. Bununla bağlı hüquq mühafizə orqanlarına yazılı yaxud şifahi hər hansısa bir qaydada şikayətinizi bildirmişsiniz ki, ictimai asayiş pozurlar. Eləmişik. Sizə nə deyiblər? Ərzələr də yazmış, ərzələr cavabı da gəlmişdi bizə. Gəlirsən öz işlərinin oğluna, bax, günə nə kimi, bugün amma yoxdurlar. Oldu, anladım. Bugün yoxdurlar. Hər halda icazə veriblər ki, bu boyda tikilir. Bu icazə olmasa bu boyda tikilməz. Bu boyda tikməyə olmaz. Əlbəttə. Bir pul vermişəm. Sən pulu kimə vermişəm? Sizə gəlib deyir ki, nədir? Mən ev dikirəm burada. Bəs icra hakimiyyətindən icazəmiz olmalıdır ki, icra hakimiyyəti bizə ev dikməyə icazə versin. Heç icra hakimiyyətinin xəbəri yoxdur. Bir belə ev, nədir? Burada evlər dikilir. Hansı biri bizdən gəlib, nədir? Evin kupçasını, pasportu istəyib və yaxud da qol alıb ki, qol çəkməliyik ki, bu ev dikilsin. Yavnu bizi ilə icra hakimiyyətinin arasına girir. Dövlətin arasına girir. Burada bir yol çəkək, sabah deyək ki, nədir icra hakimiyyəti göndər.
işte bu belə çıxır da. Yox, bizə arvadı hakimiyyətin xəbəri yoxdur. Ola bilməz ki, o bilsin icazə versin. Nədir bunu prezidentimizin bundan məlumatı yoxdur. Müvafiq orqanların bundan məlumatı yoxdur. Çatmıyor. Yəni istədiyi yerə gedir, çatmır. İcra hakimiyyətindən bundan məlumatı yoxdur. Ev adı ilə gəlib burada fikirlər, şey deyirlər. Millətin nədir? Belə ev olar, bütün ağacları kəsib doğrayıb. Bütün bütün həyat fundamentdir. Bütün həyat başdan başa fundamentdir. Gəliblər, diyanmışlar, çağırıblar, nədir? Deyir, əqədə şeyliyim, deyir, kəsib adamsan, dağıl pulu get, başqa yer dağılır. Gəlir, ev dağılır, suyu kəsib adam olmaq üçün, yəni tapdalıyır, görsün. Kəsib olanı bəyəm tap, mən demişəm, mən sözümü ilə özləyəm, mən gəmkinizdən rahatlıq, kəsib sənin varında, mən kəsib olanı tap edirəm. Qardaş, deyərək, işi dayandırmış, mən kimsə mənzilinə daxılamıyorum. Sənədimi göstərə bilər, bunları sənətləri qoyaq. Bu evdə mən 11 dənə saldat yola çağırmışam. Qardaş, buyurlar da sənədləri olmaz. Onun kopyasını ödəyirsən, kopyasını getirəm səndən. Bunu sindirip benden mi aldın? Maşın. Tamam. Kanal 13. Canım kaptan, zəhmət deyilsə, burada yaranmış situasiyanı izah edə bilərsiniz. Başqa işləyir, qaqa, bu başqa işləyir. Bəli. Cəmaat qulağa sev, işləyir, mən deyirəm ki, başqa işlərlə qədər gəlmişəm. Aha, gözlə. Bəs bu çəkin baxır, orada bir nəfər gəlib özünü polisə vəkdir. Gəl, bura bir söz deyirəm sənə, bura gəl, söz deyirəm, bura gəl. Mesaj ondan ibarət olub ki, sizin ən çox inkişaf etmiş, iş görülmüş bölgənizdə problemlər yarada bilər. Bu fikirləri Milli Məclisin sədr müavini Bahar Muradova müsahibəsində səsləndirib. Jurnalistin, amma məsələyə tibbi nöqteyi nəzərdən yanaşsaq, xəstəliklər adətən müqaviməti zəifləmiş insanda yaxud da hansısa problemli orqana daha çox sirayət edir və ağır fəsadlara səbəb olur. Bu mənada baş verənlərin səbəblərinin həm də hansısa bölgədə problemlərin olması, məmur vətəndaş münasibətlərindəki negativlərdə axtarılmasına necə baxırsınız? Bəlkə xarici kəşfiyyat orqanları həm də problemli nahiyələri aşkar edəndən sonra orada işləməyə, xain əməllərini reallaşdırmağa qərar veriblər. Bu arqumentlərlə razısınızmı sualına cavab olaraq Bahar Muradova bildirib. Bilirsiniz, problem olmayan ölkə yoxdur. Bugün ən inkişaf etmiş ölkələrdə belə sizin dediyiniz məsələlər üzrə zəif nöqtələr tapmaq və onun vasitəsilə müəyyən fəaliyyətlər planlaşdırmaq olar. Nəzəri cəhətdən bu mümkündür, amma mən düşünmürəm ki, konkret indiki hadisələr sizin dediyiniz məsələlərlə sıx bağlıdır. Sadəcə burada Gəncə hadisələrini ənənəyə çevirmək istəyənlər və Azərbaycanı qarışdırmaq üçün elə Azərbaycan onların öz şuuruna, bəli, bu bölgədə, bu nöqtədə problem var və hər dəfə burdan başlanır deyə bunu qəbul edilən fakta keçirmək niyyətləri də var. İndi siz baxın, Gəncə Azərbaycanın ən çox inkişaf etmiş regionlarından biridir və Bakıdan sonra böyük şəhər, özü də dünya miqyasına çıxmış bir şəhərdir. Bu şəhərdə son illər xalqın rifahı, regionun inkişafı, imkanların artırılması üçün xeyli işlər görüldüyünü heç kəs inkar edə bilməz. Məhz Gəncənin seçilməsi də təsadüfi deyildi. Amma mən məsələyə başqa önündən yanaşmaq istərdim. Məsələnin digər bir tərəfi nədənsə qaranlıq qalır deyə Bahar Muradova bildirib. Qalanı aparıydılar. 25 il ər arvad idi. Oğlanlarını ayırmışdılar, qalmışdı. 25 il idi deyə biz buradaydık. Bax, atamın görü üçün 18 il bir oğlan idi, tək oğlan idi, 18 il imiş, buradaymış.
Vallahi bilmirəm. Yox, bunu deyirsəmə yox. Aslandır böyürtə yazıb kağız ki, bu adam uşağının xəstəliyindən görür. Hələ ki, bir aymı, iki aymı bunun uşağının psixoterapiyası qutarana qədər möhlət verin. Stopum, yəni stop yerində dursun. Belə deyib. Yəni bu psixoterapiya birinci, ikinci termin getdi uşaq. Dedilər, heç olmasa möhlət verin. Vəkil bunu yazıb göndərmişdi, türk vəkil ki, möhlət verin ki, heç olmasa bunun uşağının psixoterapiyası qutarsın. Ona görə. Yoxsa bunu deyirsəm, az da yox. Ona görə bəs bəli, məni şəxsən qanunsuz, məni qanunsuz yola verdilər, yola saldılar. Mən ikinci gün onsuz da gedib o 2500 mənə pul verəcəydilər. Mən onu götürüb ailəmi də götürüb çıxıb gələcəydim. Öz xoşumla gələcəydim. Qanunsuz, qanunsuz. İnanırsan nə qədər millət var idi? Şoka düşdüm, qardaş. Samolyotda düz 40 dənə polis var idi. Hər ailəyə 2 polis, hər ailəyə 1 polis. Polislə gətdilər Azərbaycanın aeroportunda. Polislər təhvil verdi bizim polislərimizə, sonra qayıtdı. Bilmədi, 3 nəfər kim idi, sən nə məsələ idi, 3 nəfəri ilə yanımızdan sırazı qoluna qandal vurdular, apardılar. Bilmədi, nə məsələ idi, valla da onu bilmədim, sırazı apardılar başqa yerə, qoluna da qandal vurdular. Ondan qalanın amma açıq açıqlar yerdə sorğu sual, bəlkə 1-2 saat sorğu sual elədilər. Biz yüzyıya başı döyü, qardaş. Bizi başı döy, hə, bizi gəldilər, məni stop verə-verə apardılar. Bizə nə qədər cəmaatı qanunsuz toparlayıb yığmışdılar. Bir samolyotda 40 dənə Azərbaycan ailəsi var idi. Bəlkə də 40-dan çox idi. Mənim stop vermişdim. Stopumu heç şey eləmədilər, gözləmədilər. 24-dü bax, məsəl üçün o Hüseyni 24-dü gələcək. Kağıza qol çəkmişik də stop kağızına. Amma bizi gəldilər, götürdülər səhər-səhər saat 5-6-da. Dedilər, familiya, Qədiyev familiya getməlisən. Nağayrım, polislə durub polis deyiləmək olmaz, dedi, getməlisən, getməlisən. Ha, özümü öldürdüm ki, mən stop vermişəm, dedilər, yox, getməlisən. Mən üzrə başı deyəm, qardaş, neynim? Qurban olum Allah, xeyirlisi. İlham bəy, iyunun 3-də Azərbaycanda işıq kəsintisi yaşandı və Azərişıq məlumat yayaraq bunu yüklənməklə əlaqələndirdi. Siz necə fikirləşsiniz, Azərbaycanda elektrik enerjisinin kəsintisinə səbəb nə idi? Bunun səbəbi demək çox çətindir, yox. Ümumiyyətlə, mümkünsüzdür demək. Çünki gərək o prosesin içərisində olasandır, biləsən ki, bu hansı səbəbdən baş verir. İkinci bir tərəfdən də Azərenerjinin rəsmi məlumatına görə onun 36 elektrik stansiyası var balansında. Bu elektrik stansiyaları, istilik elektrik stansiyaları, su elektrik stansiyaları və kiçik su elektrik stansiyalarına bölünür. Bundan əlavə onların 14-ü böyük həcmli elektrik stansiyalarına aid edilir. Və bu böyük elektrik stansiyalarından yalnız biri Mingəçevir su elektrik stansiyası hidroelektrik stansiyası. Digərləri istilik elektrik stansiyalarına aid edilir. Əgər digər tərəfdən də Mingəçevir kaskadında orada 2800 megavatlıq bir güc toplanıb. Və bu təqribən götürsək Azərbaycanda ümumi gücün, yəni bu elektrik stansiyalarının ümumi gücü bu 4100 megavatdan artıq. Yəni hətta Mingəçevirdəki hər iki elektrik stansiyası sıradan çıxsaydı belə, yenə yerdə qalan elektrik stansiyaları Azərbaycandakı demək həm əhalinin, həm sənayenin, həm digər sektorların fəaliyyətini müəyyən dərəcədə saxlamağa imkan verərdilər. Yəni, enerji kollapsı yaşanmazdı. Biz görürük ki, dünən baş verən hadisə, özü də gecə saatlarında baş verən hadisə qısa bir zamanda bütün ölkədə
həyata itiləcəkdir. İndi siz ola bilsin məlumatınız yoxdur. Bugün saat 6-dan Azərbaycan yeni bir enerji kollapsı ilə üzləşir. Hal-hazırda mən öz eyvanımda durmuşam və Bakı şəhəri necə dünən gecə vaxtlarındaydı, bax indi də o cür zülmətin içərisindədir. Nə bir sənaye obyekti, nə bir evdə işıq yox. Və bugün ondan da dəhşətli bir hadisəni yaşayırıq. Ona görə ki, əgər gecə vaxtı dünən birə işləmiş bu hadisə baş vermişdi və metro işləmirdi, indi insanlar metroda qalmışdılar. Və Bakı Şəhər Nəqliyyat Departamenti indi insanları avtobuslarla özü də pulsuz onların taşımasını təmin edir. Bu vəziyyət nə qədər vaxt davam edir? Yəni, artıq neçə saatdır? Bu, təqribən saat 6-dan davam edir. Bax, bu saat 6-dan ölkədə faktiki olaraq heç bir enerji yoxdur. Yenidən, bax, belə bir vəziyyətdədir. Əgər Azərenerji öz arşını ilə ölçüb hamını inandırmağa çalışmaq istəyirsə ki, bu orada hansısa yarım stansiyanın nasazlığı ilə əlaqədərdir və orada açılma ilə bağlıdır, belədir ki, və bu, mən bilmirəm, kimləri aldatmaq istəyirlər, onun masqabını nəyə görə demək, kiçikmək istəyirlər, heç zaman Azərbaycan bir dəfə belə bir hadisəni yaşayır. Bu 2002-ci ilin iyul ayının 13-də olur. Ancaq Azərbaycan onun üstündən 16 il keçir. Kifayət qədər ötən dövrdə elektrik stansiyaları tikilib və şaxələndirilib həm ölkənin şimalında, həm mərkəzində, yəni Abşeron yarımadasında 5 elektrik stansiyası arasında fəaliyyət göstərir. Həm Cənub bölgəsində, istər Astarada, istər Şirvan şəhərində, özü də ki, Qafqazın ən modern özlərinin dili ilə deyəcək 8 megavatlıq bir elektrik stansiyası tikilir. Və bunlardan istifadə etməmək sadəcə onları sual yaranır ki, məntiqi sual. Və sonda siz onların nəyə inşa etmişsiniz? Bizcə Abşeron yarımadasında 1400 megavatlıq hasılat gücü olan elektrostansiyalar var.